Kim? Bax o şərəfsiz, bax o şərəfsiz var. Hüseynov Xalid, görbə gör Rafin oğlu. İşləməsin, ha? İşləməsin. Qardaş, bax hamı deyək, kim razıdır? Akif razısan, onu işləməyin. Kimran, müəllim razısa? Razısa, gəl balaya. Aqsaqqalılar heç bir şey, bax, heç bir zaman, heç bir uşağı məktəbə qoymur. Məktəbdən heyham uşağı çıxarıb aparır, qardaş. Lazımdır da bizim də adiyyatı orqanlara müraciətimiz ki, qoymuyor. Şərəfsiz adamı qoymuyor məktəbdə. Gəlməsə, qardaş, elətin ki, buralar gəlir, məktəbə məktəbəməsin. Bugünləri onu eləyə, sabah da başqasını eləyə. Təhsil şöbəsinin müdürü də burada oldu. Burada olanda mən deyirdim. Deyirdim, bu adam gecə saat 2-də mənim qapımda nə gəzir? Bu adam gecə qapıları gəzən... Üstündə ləkə gəzdirən bir müəllim adı gəzdirir. Daha, o daha bax. O müəllim ordusunda müəllim adında ləkəliyib. Və mənim ailənin, bir dənə də ailənin dağılmasına səbəb olur. Şəxsiyyətini alçaldıq, bəli. Bir ailənin dağılmasına bəli. Səbəb olur. Tək bəli. Bu bir dənə hərəkəti yoxdur. Onun polis idarəsində çoxlu başqa təqdimatlar da olub onun haqqında. Çoxlu təqdimatlar olub. Amma hələ bugünə qədər o adama dur deyən olmayıb. Günlər bu prezident İlham Əliyevin tikdirdiyi, bax bu məktəbi çəkdir. Bu cür bu gözəlliyində məktəbdə o cür ləkəli adamı burada işləməyinə mən qətirə etiraz edirəm. Hamımız etiraz edirik. Hamı, bax hamı etiraz edir. Beş kənd cəmaət namzı etiraz edir. Məktəb. Bəs tək bu o deyir, onun bir dənə də o biri qardaşı da o biri ailəndədir. Oradan da başqa bir ailədir. Yalan deyirəm, bir öncə yalan. O biri qardaşı da orada bir ailədir. Başqa bir ailədir. Bu da bir ailədir. Özü müəllimdir, getdiyi yerdə müəllimiyim. Ziyalı. Gör, bu yaraşır bunu. Burada dəstəyə məşəlir. Bu adam gəlib heç kimin körpəsinə balam deyib gözüylə baxan mən. Hər kəsə, bütün qadına, hamının anasına, babasına şəfqət gözüylə baxır o adam. O adam elə bir şərəfsiz adamdır. Öz anasına da şəfqət gözü ilə baxan adamdır. Şəhvət. Öz dili ilə dediyi sözdür. Şəhvət sözü. Şəhvət gözü ilə, bəli. Heç kim razıdır. Bax, burada heç kim razıdır. Bax, bu kəndin, kənd sakin, heç birisi sakin, razıdır o adam burada müəllim ki, fəaliyyət göstərsin. Şəhvət. Bəli, bəli, hüquqi yoxdur. İxtiyarı yoxdur. Heç... İctimai qınaqdır da, hamımız ictimai qınaqdır, etirazımızı bildirir. Heç kim övladını qoymuyor.